Şərab başa çıxanda ağıl qədəhə düşər. İndi təqdim edəcəyimiz hadisə də bu səbəbdən baş verib. Kişi yaxın qohumu olan qadını xəstəxanalıq edib. Şəmkirdə döyülmə faktı qeydə alınıb, Könüllü kəndində qonşusu olan qayna oğlu tərəfindən döyülən 49 yaşlı Minarə Namazova Şəmkir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə çatdırılıb. Yaralı tibbi yardımdan sonra palataya yerləşdirilib. Döyülmə nəticəsində xəsarət alıb, diaqnoz qapalı kəllə beyin travması, beyin silkələnməsi, bədənin müxtəlif nahiyələrinin əzniyi, xəstə baş beyin nahiyəsinin KT müayinəsi icrası olundu, ultrasəs müayinəsindən keçdirilib, rentgen olundu. Vəziyyəti orta ağırdır, müalicələr davam etdirilir. Məlumata görə Minarə Namazova ilə qayna oğlu 28 yaşlı Anar Namazov arasında torpaq sahəsi ilə bağlı mübahisə yaranıb. Nəticədə sərxoş olan Anar qadına zor tətbiq edib. Yalvardım ona, çünki mən öldürmə deyil, sən öldürərəm, qanına batırarım. Niyə nə istəyir bu? Torpaq üstündə, bizim yerə yerlik eləmək istəyir. Torpaq payına. Yoldaşı dəyən traktordanla gedir tapanlaf səhbəməyə. Bu da gedir ki, səhbəyə kömək eləmək yoldaşını. Deyir, gedəndə gördüm, deyir, Anar, deyir, yerim zəkir. Deyir, dedim ki, oğuldana bu bizim yerdir. Yoldaşım bir yox idi, deyir. Deyir, nəm deyir, araqdan işmişdi, deyir, elə süpürrə, deyir, döydü, öldürdü. Bir də baxdım, gözümlə döyü. Fakla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Nə dərəcədə düzgün bir hadisədir, bilmirik. Amma deyəsən elə ağlı qədəhə düşən şəxs qadını torpaq üstündə torpağa göndərəcəkdi az qalmışdı ki.